Fərdan paxıllığını çəkən kimlərdir? Çəkirsə onlara sadəcə bir mesaj vermək istəyirəm ki, mən onsuz da işimi görürəm. Ha sən paxıllıq elədin, ha eləmədin mənim qardaşım, mənim əzizim. İnsan birinci özü ilə məşğul olmalıdır və seçə bilərsən ideal olaraq ki, hə, idealımdır. Bəli, mən onu oxşamaq istəyirəm. O da çox gözəl bir şeydir. Amma yox, bu niyə qabağa gedir deyə bir şey yoxdur. Danışa-danışa görürsən ki, bir anlıq ayrıldı, girdi Instagram'dan bir dənə paltar şəkilini atdı WhatsApp qrupuna. Oradan da paralel maması ilə xalası qızı ərə gedəcək, onun yeni qohumları haqqında qeybət eləyir. Sənin dünən oturduğun adamı sabah götürür səni ayrılsın. Oradan onu götürür. Mehribançılıq eləyin. Bir-birinizin dalınca az danışın. Az paxıllıq eləyin, irəliyin, dünyada hər kəsə yetəcək qədər sərvət var. Sənətdə yolunu kəsənlər var mı hazır? Zaten üzdəsənsə, bunlar olacaq. Sənin bacardığını biri bacarmayanda avtomatik olaraq, insan halı olaraq bir paxıllıq olur. Ata Fərda, yoxsa aktyor Fərda? Ata Fərda olaraq mən möhtəşəm bir ata olduğumu düşünmürəm. Çünki insan ya orada mükəmməl olmalısan, ya bu tərəfdə mükəmməl olmalısan. Bu bir etirafdır. Bəli, bəli, etirafdır yəni. Bacardığım qədər də yenə deyirəm, tanırım şahiddir ki, çalışıram, eləyim. Amma məsələn, atalar var ki, çünki mənim iş qrafikim də elə deyil. İdeal deyil, amma istənilən halda evlatlarım da, ailəm də, anam da, atam da, bacım da və məni sevən digər qohum əqrəbam da mənlə fəxr eləyirlər, qürur duyurlar. Xidmətindən razısan? Şükürlər olsun, çünki hər şeyi özüm yazmışam. İnsan özü hekayəsini özü yazır. Mən dünənə qədər düşünürdüm ki, bu niyə mənim başıma gəlir? Axı, mən neynəmişəm ki, yəni mən ancaq işim güldürməkdir, başqa neynəmişəm ki, bunlar mənim başıma gəlir? Yox, bunlar mənim başıma gəlir deyə yanaşma yanlışdır. Başıma gələnlər mənə nə öyrətmək istəyir? Başıma gələni dərk eləsən, nə qədər ətrafında olan insanlara yardım eləmiş olarsan. Bu sizin başınıza gəldiyi anda mənim elədiyim səhvləri eləməyin. Səhvlər bizi böyütmək üçündür. Fərdə hansı səhvini etməz birdə? Mən o səhvlərimin hamısını artıq özüm qəbul eləmişəm özümdə. Bir də qəbullanmaq, o egonu yenmək. Bilirsən ki, səhv eləmişsin. Bəli, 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 səhv eləmişəm. Səhv mənim səhvimdir. Peşmançılıq var? Yox, qətiyyən. Peşmanam, özümü o cürdə qəbul eləmişəm. Və bundan sonra bu səhvi bir daha təkrar eləməyəcəyimə söz vermişəm ki, bu mənim həyatımda bir təcrübə idi. Oldu, böyüdüm. Keçdi şirin çağlar, soldu yaşıl bağlar, xatirələr ağlar, keçdi daha. Ailə həyatı qurmaq bambaşqa bir möcüzədir yəni. Tam olaraq hamıdan asılı vəziyyətə düşürsən idarə eləməyə, artıq keçirsən idarəçiliyə. Və idarəçiliyi də hər adam bacarmır. Və mən də vaxtında bacarmadım. Mühakimə eləyərkən birinci özünüzdən başlayın. Mühakimə edin özünüzü. Niyə bu durumdasınız və bu durum sizə nə öyrətmək istəyir? Eşitdim yenə yol istəsən. İnşallah, ayın 10-unda gələn ay, 6-cı ayın 10-u Yekaterinburg, 2 gün sonra Moskvada, 12-sində və 18-də də Sankt-Peterburqda olacağım. İnşallah Azərbaycanlarımızdan restoranda yox, kafedə yox, məhz konsert salonunda istəyirəm stand-up-mı təqdim edeyim. 3 şəhərdəyik, Kazan şəhərindən də var, inşallah dəvət. Onun da yəqin ki 12-18 iyun aralığına alındırsaq, onu da inşallah həyata keçirəcək. Milli şou izlə, bəyən, paylaş.